Salam uşaqlar, sabahınız xeyir olsun. Dünəndən imtahana düşmüş. OTK imtahanı dünəndən bazar günü 28.06 imtahana düşmüş. Deməli, OTK-nın 4-cü qrupun izahını sizə verəcəm. Deməli, birinci, nə alınır reaksiyadan? Yəni, suallar, çətin suallar deyirlər, rahat suallardır. Buradan əmələ gəlir, birinci reaksiyadan nə əmələ gəlir? İlk birinci reaksiyanın əmələ gələnimiz olacaq mis. N2, bir də nə əmələ gəlir? Su. Su əmələ gəlir. Su. Deməli, bu reaksiya görünür ki, bir bəs yox, 2 bəs maddə alınır. Bir mürəkkəb maddə suyun alınması nəticələnir. Bir də oksidləşmə reduksiya reaksiyası. Oksidləşmə reduksiya reaksiyası nəyə deyilir? Oksidləşmə dərəcəsi dəyişən maddələr oksidləşmə reduksiya reaksiyaları deyilir. Mən uşaqlar sadə dildə belə öyrədirəm. Bəsit maddə varsa oksidləşmə reduksiya reaksiyası qəbul edin. Və bəzən istisnalar olur, onları da qeyd edirik. Ən əsasən amma dəyişmə ilə baxaq. Müsbət 2-dən 0-a keçir, azot da mənfi 3-dən 0-a keçirsə, oksidləşmə reduksiya reaksiyasıdır. İkinci və üçüncü doğru variant A variantıdır. Keçdim ikinci suala. İkinci sual isti effekti ilə bağlı bir sualdır. Deməli, sualda deyir ki, reaksiya götürülən 2 maddə verilib və suyun alınma guruldayıcı qazın alınma guruldayıcı qazdır. Reaksiya götürülən mollar eyni verilibdir. A və A. Amma əslində 2-nin 1-ə daxil olduğu ərəfədə, deməli, mən eyni molda götürürəmsə, 1 mol oksigeni artıq götürəcəm. Və maddələrdən biri tam reaksiya daxil olursa, neçə mol maddə artıq qalır? Əslində, 1 mol maddə artıq qalarsa, 484 kilojol enerji ayrılır. Əgər 2420 kilojol enerji ayrılarsa, bəs nə qədər istiliyin əmələ gəlməsi müşahidə olunar? Neçə mol maddən artıq qaldığı müşahidə olunar? 2420-ni böləcəm 484-dən. Hesablamada cavabım gəlib olur 5 mol və doğru cavabımız nə variant oldu? A variantı. İncə keçdim 3-cü sual, 33-cü suala. Deməli, C3H4-ü yandırıram. Reaksiyanı yandırdıqdan sonra əmsallaşdırıram. Bir dəqiqə. C3H4 üstəgəl oksigen. Nə alınır? CO2. Bir də əmələ gəlir su. Su əmələ gəlir. Reaksiya 3 molekula bura, 2 molekula bura yazıram. 6 + 2 = 8, 4 də bura yazıram. C3H6 oksigende yanır. Alınır 3 molekula CO2, 3 molekula su alınır. 3 molekula su alınır. Və 6 + 4,5 tam yanma deyir, hər tərəfi 2-yə vururam. 2, 9, 6, 6 molekula da bunu götürürəm. Eyni molda dediyinə görə hər iki tərəfi 2 mola vurub, bunda 8 mol, 6 mol, 4 mol eləyəcəm. Və baxırsınız, karbon qazının molu 6 mol burada, 6 mol burada, 12 mol buradadır. Suyun molu 4 mol burada, 6 mol burada, 10 mol buradadır. X-in Y-ə nisbəti nəyə bərabərdir? 1,2-yə. Yəni 33-də bizim doğru cavabımız nə variant elədi? A variantı. Davam elədik. Keçdik sizinlə 34-cü suala. Kükürt üçün hansı ifadələr doğru deyil? Su ilə reaksiya daxil olur. Əlbəttə ki, A variantı səhvdir. Allotropiyası var. Vulkanlaşmada tətbiq olunur. Civil adi şəraitdə reaksiya zaten gedir və dalmış civəni kükürdlə neytrallaşdırıb tamamlayırıq. Təbiətdə əmsəl və sən birləşmələr şəklində tapılır. 35-ci sual. Alınır manqan, xlor 2, xlor 2 və su alınır. Reaksiyanın oksidləşmə reduksiya reaksiyasına düzəldikdə 4 molekula bura düşür, suya keçir. 4H xlorun ikisi duz əmələ gətirir, ikisi isə reduksiya oksidləşir. Deməli, 100%-ə görə 4 mol H xlor varsa, onun yalnız ikisi oksidləşir. Deməli, neçə faiz oksidləşir? 50%. Doğru cavab C variantıdır. Keçdi 36-cı sual sadə bir məsələdir. Yəni, OTK-nın bu sualları doğrudan da bu dəfə baxıram, çox rahat şəkildə düşmüşdür. Deməli, temperatur əmsalımızı 2 veribdir. Deməli, 30 dərəcə Selsiyə 128 dəqiqə başa çatırsa, temperaturu 3 dəfə mən artırıramsa, temperaturu 3 dəfə artırmaq budur. Mənim 30 dərəcə Selsim var. Mən temperaturu 3 dəfə artıranda neçə olacaqdır? 90 dərəcə Selsi. Mənim, deməli, T1-im 30 dərəcə Selsidirsə, T2 temperaturum 3 dəfə artırdım, 90 dərəcə Selsidir. 128 dəqiqə başa çatırsa, T1-im 128 dəqiqədirsə, mən T2-ni burada nə etməliyəm? Tapmalıyam. Siz bilirsiniz ki, zaman və temperatur necə asılıdır? Tərs asılıdır. T1-in T2-yə nisbəti qamma üstü. T2 çıxaq T1 bölək T2, bir dəqiqə T2 çıxaq T1
bölək 10 düsturuna əsaslanır. Deməli, 128-i bölürəm x-ə bərabərdir. Qamma 2 üstü 90-dan 30 çıxır. Ona bölürəmsə 60 evi 2 üstü 6 eləyir. 2 üstü 6 da bizdə 256-ya bərabərdir. Deməli, yox, 2 üstü 6 64-ə bərabər, bağışlayın. 64x bərabərdir 128-ə. X-in də burada nəyə bərabərdir? 2-yə. Və doğru cavab kimi nə variantını qəbul edirəm? Burada A variantını qəbul edirəm. Deməli, 36-cı sualda doğru cavabımız A variantı oldu. Keçdi 37-ci suala. Üzvü kimya ilə bağlıdır, 11-ci sinif mövzusu ilə bağlıdır. Qarışqa turşusun sənə gümüş bloksit gələndə nə alınır? Alınır, CO2 alınır, diqqətlə baxırıq. CO2 alınır, 2 gümüş alınır, bir də nə alınır? Su alınır. Əgər qarışqa turşusun üzərinə natrum gələrəmsə, H2O natrum alınır və suyun alınmasına müşahidə olunur və digər üçüncü reaksiyada H2O, kalium və su alınır. Hansı birləşmələr oksidlərə aiddir? Hansı birləşmələr oksidlərə aiddir? Deməli, oksidlər sinifinə aid olan birləşmələr hansılardır? Burada biri X-dir, biri Y-dir. X, Y oksidlər sinifinə aiddir. Burada deməli, hidrogen oxarışdan hidrogen qazı çıxırsa Z turşuya aiddir. Burada Y sudur da, gördünüz, T da duzlar sinifinə aiddir. Deməli, burada X və Y-dir yalnız. Deməli, 37-də doğru cavabımız Y variantıdır. İndi isə sizinlə keçdik biz 38-ci sualın həllinə. 38-ci sualın həlli budur. Glikozanı qışqırdırıq yağ turşusuna, deməli, CO2 və hidrogenə. Əlbəttə ki, CO2 və hidrogen deyərkən, indi hansı karbon hidrogenlə də reaksiya girir, karbon CO2 ilə də reaksiya girir. İndi gəlin bir dənə biz bunu CO2 götürəyin, CO2 isə gələn nə alınır? CO-nun üstünə 2 hidrogen gəldikdirsə, deməli, doğrudan məna eləmişik, bu hidrogen qazıdır. Buradan isə T-dən nə alınır? CH3OH əmələ gəlir. Zaten verir, mən onu oxumamış yazdım. Y bəsit maddəsi hidrogendir. T-ni beynəlxalq adlandırın, T-nin beynəlxalq adı isə metanoldur. Yəni, biz birik spirtləri adlandıranda o şəkilçilər onun beynəlxalq adlarıdır. Keçdi 39-cu suala. Duz və sing hidroksid alınır. Yadda saxlayın ki, zəif əsasları almaq istəyiriksə, onların duzlarına qələvələrlə təsir edirik. Bu zaman nə alınır? Natrium, xlor, sing hidroksid. Kupru mesodotdan yenə göz çöküntü alınırsa, yenə mən bura duz əlavə edirəm. Məsələn, natrium OH yenə əlavə edirəm. Buradan alınır natrium 2SO4, üstə gələ kuprum OH2. Amma mən bura hər hansı bir turş oksidi əlavə edirəm. Çünki kalsium oksid əsas oksid olub qələbələrlə gelmir. Deməli, X və Y doğru cavab 39-da nə variantı? A variantı elədir. İndi isə lövhəmizi qəşəng silək təmizləyək. Bir dəqiqə. Aha. İndi isə biz gəldik digər rahat bir misalımıza, dissosiasiya ilə bağlı olan misalımıza. Tam dissosiasiyadan alınan kationların miqdarı və dissosiasiyadan alınan iyonların ümumi mol miqdarını istəyir. İndi gəlin birinci biz natrium NO2 dissosiasiya eləyək. Natrium plus NO3. Buradan kalsium plus 2 xlor. Buradan isə barium plus 2 NO3 alınır. İndi baxın, dissosiyasiyada kationların molları eynidir. İyonları yazmadım, üzrlü sayın. Mən həmişə uşaqlara deyirəm, iyonları yazın. Çünki situasiyalarda həmişə onların yarım balınızı, ya ki də bir bal verirlər. Çünki onların yükü mütləq yazılmalıdır. Mən bunu hər dəfə dərsdə deyirəm uşaqlar sizə. Və ümumi iyonların sayı burada 2-dir. Burada ümumi iyonların sayı 3-dür. Burada isə ümumi iyonların sayı 3-dür. Və bunların hamısının cəmini toplasam, ümumi iyonların sayı 8A-ya bərabər olur. 2A, 3A, 3A və 40-da doğru cavabımız nə variantı elədi? C variantı elədi. Davam elədik. Gəldik 41-ci sualımızın həllinə. Alfa-alanin polipeptid çünasif alfa-alanin polipeptidir. Alfa-alanin necə yazılır? Alfa-alanin propan turşusunu biz yazırıq və propan turşusunda ikinci karbona NH2-ni qoyuruq və bunlardan polipeptid alırıq. Polikondensləşmə reaksiyası alınır, bu doğru fikirdir. Qatı NO2 ilə sarı rəng əmələ gətirir. Yadda saxlayın. Alfa-amin turşuları zülalların tərkibinə daxildir və zülallar qatı turşusu ilə sarı rəng verir. Yenə deyirəm, polipeptidi bütün amin turşuları əmələ gətirə bilər, amma alfa-amin turşuları zulal əmələ gətirir. Kupru mesodot natrium OH qarışığı qırmızı bənövşəyi rəng əmələ gətirir. Xeyr, kupru mesodot və natrium OH qarışığı qırmızı bənövşəyi rəng çöküntü əmələ gətirə bilər. Doğrudan da
qatı nitrat turşusu ilə bir dəqiqə alfa-alanin polipeptidi ifadəsi doğrudur. Polikondensləşmə reaksiyası ilə alınır. Doğrudur. Qatı aşınmış ilə sarı əmələ gətirir. Mən sizə bir söz deyim. Xeyr, biz bunu düz götürmürük. Səbəb nədir? Qatı nitrat turşusu ilə sarı rəng əmələ gətirməsi üçün zülalın içərisində benzol həlqəsi olmalıdır. Axı bizim gördüyümüz məsələn götürə bilərik fenin alfa-alanini götürə bilərik. Amma burada görürsünüz belə bir şey yoxdur. Ona görə biz bu variantı düzgün saymırıq. Üçüncü doğrudur. Zülalın tərkibinə daxildir və qırmızı bənövşəyi əmələ gətirir. 1-3 doğrudur. Bunun üzərinə gələndə qara rəngli çöküntü alına bilər. Bu doğrudur, amma bunun içində kükürt birləşməsi yoxdur. Ona görə 2-ni və 4-ü götürmürük. 1 və 3 bizdə doğru cavab 41-də nə variantı eləyir? A variantı eləyir. Keçdik 42-ci suala. Dim sualına oxşuyur. Oksidləşmə reduksiya reaksiyasını göstərin. Birinci reaksiya oksidləşmə reduksiya reaksiyası deyil, çünki heç nə dəyişmir. Buradan sadə şəkildə alınır kalsium OH-dan 2 dəfə. Üstə gələk nə alınır? C2 H2-nin əmələ gəldiyini müşahidə edirik. İndi isə gəldik. CO2 üzərinə gələn kalsium hidroksid bu da oksidləşmə reduksiya reaksiyası deyil. Nə alınır? Əhəng suyunun bulanma reaksiyası kalsium CO2 plus su. Nə birinci oksidləşmə reduksiya reaksiyası deyil, nə ikinci oksidləşmə reduksiya reaksiyası deyil. Köfdük sizlə üçüncü reaksiya. Deməli, CH2COO natrium üzərinə gələn natrium OH. Buradan bizim nəyimiz alınır? Natrium 2CO3'ümüz alınır və buradan bizim nəyimiz alınır? CH4'ümüz alınır. Oksidləşmə reduksiya reaksiyası. Karbon burada -3'dür. Karbon burada -4'dür. Karbon isə burada -4'ə keçir. Natriumlar, karbonlar dəyişmir. Yox, natriumlar elə bil ki, buradan elə bir karbon burada da -4'ə keçir. Gördünüz, oksidləşmə reduksiya reaksiyasıdır. Çünki oksidləşmə dərəcələri burada nə ayırır? Dəyişir. Bir də keçdik dördüncüyə. Dördüncü reaksiyada baxaq diqqətlə. Dördüncü reaksiyada da yenə də kalium xlor O3-ün üzərinə mən H-xlor gəlirəm və buradan nə alınır? Kim deyər? Kalium xlor alınır, xlor 2 alınır. Bir də nəyin alındığını müşahidə edirəm, suyun alındığını müşahidə edirəm. Xlor -5'dən -1'ə keçir, xlor -1'dən 0'a keçir. Bu oksidləşmə reduksiya reaksiyası molekullar arasıdır. Bir dəfə xloru -5'dən -1'ə götürəsiz, bir dəfə də -1'dən 0'a götürəcəksiniz. Bu da oksidləşmə reduksiya reaksiyasıdır. Deməli, 3-cü və 4-cü reaksiyamız Y variantı 42-də oksidləşmə reduksiya reaksiyası sayılır. Mən sizə bayaq demişdim, bəsit maddə olmadığı təqdirdə oksidləşmə reduksiya reaksiyası deyil. Amma bəzi istisnalarımız var. Görürüz, o istisnaları mən sizə göstərə bildim. Hidrogen və metan hansı həcm nisbətinə götürmək lazımdır ki, hidrogen atomlarının sayı karbon atomlarının sayından 8 dəfə çox olsun. Bu hidrogendir, bu metandır. Bunu A, bunu B götürürəm. Deməli, hidrogen və metan hansı həcm nisbətinə götürmək lazımdır ki, hidrogen atomlarının sayı çox olsun. Deməli, 2A üstə gələk 4B bölək. Karbon atomlarının sayından B bərabərdir 8. 8B bərabərdir. Deməli, 2A üstə gələk 4B. 4B bərabərdir 2A-ya. 2B bərabərdir A-ya. Deməli, A-mız 2'dir. B-miz də burada 1'dir. Deməli, 2 molunu 1 molda bunu götürürəm ki, dediyimiz nisbəti ala bilək. Və cavab olacaq burada 43 dənə variantı. B variantı olur. Yenə dediyimiz kimi, deməli, ona görə B variantı deyil ki, deməli, 2'nin 1'i alınır. Deməli, 43'də B variantı gəldi. Keçdik 44-cü suala. Tıpkı deməli, topluluğun sualıdır. Yəni, çox oxşuyur demək olar. Yox, o deyil, amma çox oxşuyur sual. Birincisi, hidrogen qazı ayrılır. Metallar xlor turşusuna reaksiyaya girir. Əgər bu hidrogen qazı ayrılırsa, deməli, aktiv ortaq metaldır. Məsələn, ya natrium, ya dəmir, bax, belə bir şey. İkincisidən H2'ye ayrılırsa qatı, deməli, bu aktiv metallardır, natrium, kalsium. Üçüncüdən qatı nitrat turşusuna ionkarsa, bu pasiv metallardır, mis gümüşdür. Və hansı xlor turşusuna reaksiyaya girə bilər? X və Y 44'də B variantını doğru götürə bilərik. Keçdik 45-ci suala. 45-ci sual bizim polimerlərimizlə bağlı bir sualdır. Gəlin, əvvəlcə biz sizə lifləri çəkək. Bu bizim lafsan lifimizdir. Lafsan lifi bildiyimiz kimi poliefirə aiddir. Bax, bu bizim lafsan lifimizdir. C6H4C. Bu da bizim polimetil metakrilatımızdır. Polimetil metakrilatımızı da bu cür yazacağım. CCH3. Bax belə, bu polikondensləşmə ilə alınır, bu polikondensləşmə ilə. Mürəkkəb efirlər sinfinə aiddir. Birinci, yəni poliefir. Elementar halqası oksigen hidrogen nisbəti 8'in 1'ədir.
1, 2, 3, 4. 32 hidrogenin birincini saydım mən. Bax bunun. 32 hidrogen sayı da burada 4, 4, 8'ədir. 32'nin 8'i 4'ün 1'ədir. Bu sayılmır. Burada elə bil ki 1, 2, 3, 4. Bu başlayın 64'ün 8'e 8'in 1'i eləyir. Bu sayılır. Keçdi birisinə. Burada 2 oksigen var. 32'nin hidrogen sayı da burada 8'i. 8'e nisbəti 4'ün 1'ədir. Deməli birinci halda 8'in 1'ə deyiriksə bu bura aiddir. 1, 2 bura aiddir. Polimerləşmə reaksiyası ilə alınır. Təbii ki 3 bura aiddir. Elementar halqasına karbon-hidrogen nisbəti 7,5 aiddir. Deməli 1 aiddir. 1 aiddir 1, 2. 1 aiddir 1, 2. Bir də baxaq. 1 aiddir 1. Birə 1, 2 aiddirsə bir düz gəlmədi. Axı bir dəqiqə uşaqlar. Mən burada nəyə fikir vermədim. Bir dəqiqə üzrü sayım. Birdən bunu çəkək, səliqəli. Birincisi düz çəkmişdik, amma nəsə ola bilər gözündən. Hər şey yayına bilər. 4. Bir də yazıram polimetil metakrilatı. Bir də yazıram. Şu əla. İndi bu bizə deyir ki, mürəkkəb efirdə 1 aiddir. Bunu düz tapdıq. Elementar halqasının oksigen hidrogenin nisbəti. Burada 64'ü böləcəm. Nə qədər hidrogenimiz var? 4, 4. 8'ə. 16, 16 hidrogenimizə 2, 4, 4, 4, 8. 64, 8'in 1 alındı axı. Həm 1 aiddir, həm 2 aiddir axı. 1'ə 1, 2 aiddir. 1'ə 1, 2 aiddir. İndi qoy bir sənə baxaq. Burada neçə oksigenimiz var? 16, 16, 32. 32. 32'ni də 8'ə bölsək, axı bu bizə gəlib şeyə bərabər eləyir. Mən burada bir siz nəyə fikir verməmişəm. Mürəkkəb efir ikisinə də aiddir uşaqlar, üzrü sayın. 1 burada, 2 burada. Axı bu da mürəkkəb efirdir, bu da mürəkkəb efirdir, üzrü sayın. Polimerləşmə reaksiyası alınır desək, onda bura 3 aiddir. Elementar halqası 7,5'in 1'ə aiddirsə, gəl ona da baxaq. Deməli, karbonumuz burada 8'dən 8'i vurum 12'yə bölək. Hidrogenə, yəni 8'ə. Getdi, bu düz sayılmır. Keçdi birisinə, bu elədi 12. 8 hidrogeni. 8 hidrogen yox, 10 hidrogeni. 10 hidrogeni. 12, burada cavab elədi 18. Deməli, 10-dan 8 ixtisar apar. Elə ki, mən burada 120'ni bölürəm 8'ə. 120'ni 8'ə bölürəmsə, bu 15 elədi. Bu deyil, keçdi birisinə. Karbon nə qədərdir? 1, 2, 3, 4, 5'dir. 5'i vuram 12'yə. Onun nisbəti hidrogenə, yəni 8'ə. Deməli, 5'i 12'yə vuram, bölürəm 8'ə. 7,5. Deməli, 7,5 cavabım mənim elədi buna. Deməli, 4-cüyə. Əla. Deməli, onda uyğun cavabım nə olacaq? Y variantı olur uşaqlar. 1'ə 2, 3'ə 1, 3, 4 ortaya aiddir və doğru cavabımız Y variantıdır. 46-cı sualdan davam elədik. Propin, etin. Fərqli olan nədir? Molekulda ikisində də pir aktivə bu fərqliyi göstərmir. sp hibrid orbitallarının sayı. sp hibrid orbitallarının sayı eynidir. Çünki hər ikisində sp 2 dənədir. Polar karbonat reaktivlərin sayı bəli fərqli ola bilər. Hidrogen atomlarının sayı ilə müəyyən olunur. Burada polar karbonat reaktivlərin sayı 4 dənədir, amma burada polar karbonat reaktivlərin sayı 2 dənədir. Ona görə yalnız 3 doğru variantımız olacaq. Y variantı. Deməli 46'mız oldu, Y variantı. Keçdik 47-ci suala. Buten 2. Buten 2.
İkinci ve dördüncü karbon atom oksidaşma derecesi 1, 2, 3, 4. İkinci karbon oksidaşma derecesi -1'dir. Dördüncü de -3'tür. -1 ve -3. -1 ilə də -3'ün cəbri cəmi bizə neçəni verəcəkdir? 47'də 3 -4. Cəmini hesablayın. Cəmi -4'ü verir A variantı. Devam elədik. 48. Hansı suyun termiki parçamasının 2 bəsit alınır? Buradan alınır nə? Kuprumo, NO2O2. Buradan alınır lityum 2O, NO2, O2. Buradan alınır gümüş, NO2, O2. Buradan alınır N2 və su. 2 bəsit maddə alınır hardan? 2 bəsit maddə yalnız mən ikincidən görürəm. O da elədir nə variantı? C variantı. 48'e doğru cevabımız C variantıdır. Geçtik 49'a. Deməli, doymuş bir atomu spirtdir. Oksidləşəndə alınan homolaşdırada yeri 4'tür. Deməli, kuprumun oksidləşməsi alınan maddə homolaşdırada yeri 4'tür. Doymuş bir atomu alifatik spirtdir. Homoloş sırada yeri 4'dürsə, deməli, əgər aldehiddirsə və butanoldursa, bu butanol 1'dirsə bundan qarşı butanol alınır və doğrudan homoloş sırada 4'cü yerdədir. Deməli, mən burada doğru cavab kimi butanol 1'i götürə bilərəm. Doğrudur. Amma butanol 2'ni götürmürəm. Çünki butanol 2'dən keton alınır. Alınan ketonda da 4 karbon olur. Bax, bir dənə qoy izah edeyim, baxın. Kuprumu gəlirəm. Buradan nə ayrılır? Mis, su. Üzərinə gələk nə əmələ gəlir? O, başlayın. Spirt yazasıydım. Temiz olsun her yer. Rahat işleyebilek. Ne alır? Mis, su ve gördüğünüz aldehit ve dördüncü butanol ile aldehitin dördüncü nümayəndəsi sayılır. Ama butanol 2 yazsam, butanol 2'ni yazıram. Üstüne ben kuprumonu gəlirəm. Buradan mis ayrılır, su ayrılır. Üstüne gələk keton əmələ gəlir. Keton və sizə bir dənə bir diqqətlə misal deyirəm. Bu ketonda görürsünüz 4 dənə karbon var bu ketonda. Və 4-cü karbon 2-ci nümayəndəyə düşür. Ona görə də biz butanol 2'yə baxmırıq. Getdik. Üçlü butil spirti. Bu üçlü spirtdir. Oksidləşməsini müəyyən eləmirik. Qaldı bir də izobutil spirti. Mən sizə 1 və 4 deyərdim burada cavabı. 1 və 4 doğru cavab 49'da D variantıdır. Gəlin izobutil spirtində yazaq. Oksidləşir. Yenə də nə alınır? Aldehid alınır. Yenə də 4-cü nümayəndədir. Ona görə D variantıdır. Davam elədik. X2O-da elektron sayı 10 dənədir. 2x 2'ye bərabərdir. X isə 1'dir. Deməli, burada elektron sayı 1'ə bərabərdir. 11 üstə gələk Y bərabərdir 20'yə. Y de beraberdir burada neye? 9'a. 9 elektron da buradadır. X, Y əmələ gətirir. Birləşmə müəyyən edeyim. Deməli, X 1'dirsə, 1S üstü 1'dir. Müsbət 1, 0, mənfi 1. Oksidləşmə dərəcələrini müəyyən edirəm. Y də gəldi 9. Deməli, 2S2, 2P5.
Deməli, maksimum müsbət 1, maksimum 0, minimum mənfi 1-dir. Birinci qrupla 7-ci qrup birləşirsə x, y formulunu əmələ gətirər. Və yaxud S elementin maksimumu, P elementin minimumunu birləşdiririk. Elektron sayı nə qədər olar? 1 üstə gələk 9. Ümumi elektron sayı nəyə bərabərdir? Ümumi elektron sayı burada gəlib bərabər olacaqdır 9-a, 9-a yox 10-a. Və doğru cavabımız nə variantıdır? Burada təbii ki A variantıdır. Keçdik 50, 50-də A variantı. İndi keçdik 51-ə. Açıq qabda kalsium karbonat, kalsium oksid var. 200 qram qarışıq var. Kifayət qədər qırıqda kütləsi 33% azalır. 200 qramın 33% azalır. 200 qramın 33%-ni tapaq. Bölək 100-ə. 66 qram azalma var. Və azalma da bildiyimiz kimi kalsium karbonata görədir. Qızdırıqda kalsium oksid və CO2 əmələ gəlir. 44 qram azalma varsa 100 qramdır. 66 qram azalma varsa 150 qram kalsium karbonat reaksiyaya girib. 200-dən də 150-ni çıxdım. Elədi 50. Əlimdə 50 qram kalsium oksid var. İndi 50-ni də böləcəm 200-ə, vuracam 100-ə. Cavab gələcək 25%. Mən burada 51-ci sualda cavabı A qəbul elədim. Gəldik 52-ci suala. Glikoza qıжqırır və glikoza qıжqıranda 3 dənə maddə əmələ gəlir. Bunlar hansılardır? Gəlin baxaq. Bunlar hansı maddələrdir? Birincisi, deməli, alınır süd turşusu. Süd turşusu yox, yağ turşusu bağışlayın. Yağ turşusu uşaqlar. Sonra alınır karbon qazı. Sonra alınır hidrogen. Bunların rabitələrinin sayı, molekulda pirabitan sayı bir dənədir. CO2-də pirabitan sayı 2 dənədir deyənə qəbul eləmdir. Pirabitan sayı bir dənə yağ turşusunadır. Deməli, X oldu yağ turşusu. C3H7 CH. O birində isə pirabitə yoxdur deyənə Y-də oldu hidrogen. Onda Z-imiz də burada bizim nə oldu? CO2. Z nə ilə reaksiyaya girmir? Amoniakla girir. CO2 ilə girmir. Natrium 2O2 ilə reaksiya daxil olur. Natrium 2O2 ilə reaksiya daxil olursa natrium karbonat su alınır. Bir də 4 ilə. Mən 2 və 4-ü qəbul edirəm. 52-də doğru variantımız B variantıdır. Amma natrium 2 CO2-nin məhlulu ilə reaksiya daxil ola bilir. Sonra kalsium, amma reaksiyanın özünü deyir ki, natrium belə demir də. Deyir natrium 2 CO2 ilə CO2-nin özü. Məhlulu demir. Sonra məhlul desəydi, onda reaksiya bu cür olardı. Natrium 2 CO3 plus CO2 plus su. Və buradan nə alınardı uşaqlar? Buradan da alınardı natrium HCO3. Bax, belə bir şey maddə alınardı. İndi deyir ki, bu reaksiya nə alınır? Kalsium ortofosfat, fosforun alınma reaksiyasıdır. Üstə gələk karbon, üstə gələk silisium O2. Buradan alınır kalsium silisium O3, üstə gələk fosfor, üstə gələk CO. Qoy yerə. Ondan bir bax. Bax elə. 3, 2, 5, 3, 5. Reaksiyadan alınan duzun molyar kütləsi. Bax, budur. Reaksiyadan alınan oksidin molyar kütləsi, o da budur. Всё. Duzun molyar kütləsini içədir. Gəlin baxaq. 40-ın üstünə gəlin bir dəqiqə. 40 üstünə gələk 28, üstünə gələk 48. 116 duzun molyar kütləsidir. Bu duzun da molyar kütləsi nəyə bərabərdir? 28-ə. İndi 116-dan çıxıram 28-i. 116-dan da 28-i çıxanda cavab nəyə bərabər olur? 88-ə. 88 hər üstə cavab 88-ci sualda. Keçdik 54-cü suala. Fenol, Cl5OH, sakit işləyirik. Hidrogen atomlarının sayı A nəyə bərabərdir? 6-ya. Karbon atomlarının sayı nəyə bərabərdir? 6-ya. İndi elə bir Z maddəsi tap ki, karbon atomda sayı 6 olsun, hidrogen atomunun, karbon atomunun sayı 6 olsun, yəni eyni olsun. Eyni olsun. X-i də Y-ə böləndə, yəni 6-nı Y-ə böləndə 3 eləsin. Onda Y burada nəyə bərabər olsun? 2-yə. Yəni bu da olsun nə?
S2H6. Mən burada etanı görürəm. S2H6. Etanala bir dənə baxım. Eten uyğun gəlmir. Etəndə S2H4 eteni silək getsin. Etanala baxaq. CH3, COH. Burada karbon sayı 2'dir. Hidrogen sayı 4'tür. Bu da uyğun gəlmir. Etandiol isə uyğun gəlir. C2H4 OH-dan 2 dəfə. 6 hidrogen 2 karbonu var. Ona görə doğru cavabımız 54'də 1, 2 və ola bilməz deyir. Mən 1 və 3 doğru cavabı tapdım. Ola bilməz dediyinə görə 2 və 4'ü düzgün variant sayırıq. Keçdim 55-ci suala. 55-ci sualda nədən söhbət gedir? Gəlin baxaq. İzobutil ilə vinili birləşdirirəm. İzobutil ilə vinili birləşdirirəm. Bax, birləşdirdim. Haqqında danışmalıyam. Molekulda bir asimetrik karbon atomu varmı? Mən görmürəm. Amma asimetrik yoxdur. Bromus rəngsizləşdirir. Zaten doymamışdır. Beynəlxalq adı 1, 2, 3, 4, 5. 4 metil penten 1'dir. 2, 3. Burada doğru versiyadır. Molekulda bir dörtlü ümumiyyətlə yoxdur. Üçlü var. Molekulda 2 metil qrupu var. Mən burada 5'də düzgün sayıram. 2, 3, 5 doğru fikirdir. Metil qrupları CH3'dür. Metilin qrupları deyilsə isə o CH2'ləri sayırıq. 56-cı məsələdə deməli belədir. X qram 20% böldüm 100'ə. 0,2 x duzum var. 0,8 x-də suyum var. Suyumun yarısı buxarlandı. Əlimdə 0,8 x su qaldı. 0,2 x ilə 0,4 x suyun birlikdə 180 elədi. Mən də sərdən 160 yazıram buna. 0,6 x bərabərdir 180. X'in də bərabərdir 300. Deməli, mənim məhlum nəyə bərabər imiş? 300'ə burada bərabər imiş. Sonuncu 57-ci suala baxıram. Minimum sayda karbon atomu olan optik aktiv alkandan danışırıq. Minimum sayda bir tərəfinə hidrogen, bir tərəfinə metil, etil qoyaq, daha doğrusu belə. Bir tərəfinə metil qoyaq. Nə bilim, bir tərəfinə də propil qoyaq da. Propil qoyaq. Minimum sayda karbon atomunun optik aktiv alkan. Optik aktiv alkanı ala bildim. Metil qruplarının sayı, minimum sayı. Minimum sayı. 1, 2, 3 dənədir. Metil qruplarının minimum sayı 1'ə uyğun gəlir. D. 1'ə uyğun gəldi. D. İkinci, üçlü karbon atomunun sayı 1 dənədir. 2'yə uyğun gəldi. B. Düzdür. 4'lü karbon atomunda yoxdur. 3'ə də uyğun gəldi. A. 0. Deməli 1'ə D, 2'yə B, 3'ə A. 1'ə D, 2'yə B, 3'ə A. Bu qədər. İndi keçdiksə sizlə situasiyalara. Və nəhayət biz gəldik situasiyaya. Situasiyana diqqətlə baxırıq. Deməli, situasiyada bizə nə deyir? Əlimizdə maqnezium karbonat, bir də əlimizdə var nəsə deyim, maqnezium oksid. 2 verin. Və bunlar ikisi birlikdə m qramdır. Aha, nə gözəl. Deməli, mənim əlimdə var maqnezium karbonat, bir də mənim əlimdə var maqnezium oksid. Və bunlar ikisi birlikdə m qramdır. Və m qram qarışıq qabda yalnız oksid qalana qədər qızdırılan zaman bəlkə maddənin kütləsi 2 dəfə azaldı. Əla. Qarışıq m qramdır. Qarışığın içində maqnezium karbonat və maqnezium oksid var. Amma nə qədər hərəsindən var biz onu bilmirik. Və yazırıq. Deməli, maqnezium karbonata yazırıq 84A. Buna A verirəm, buna da B verirəm. Üstə gərək 40B bərabərdir M-ə. Bu qədər. Və qızdırılmadan sonra qabda olan bərk qalıq tam həll olunana qədər üzərinə xlor turşu tökülür. Bunu qoyaq qırağa. Qarışıq qarışıqda qabda yalnız oksid alınana qədər qızdırılır. Yəni sonda yalnız oksid alınır. Yəni sonda oksid alınırsa gəlin belə yazaq da. Maqnezium karbonat nəyə parçalanır? Maqnezium oksidə və CO2-yə. Elə bir ki, azalma karbon qazına görədir də 44 qram karbon qazı uçur, amma 84A-dan 40A maqnezium oksidi alınır. Deməli, 84A üstə gələk 40BM-dirsə, sonda yalnız oksidlər alınır. Bayaq mən elə bir başlanğıcda 40B götürmüşdüm bunu.
Deməli, alınan da 40A maqnezium oksiddir. Alınan 40A maqnezium oksidi ilə 40B maqnezium oksid birlikdə qalır və sonunda kütlə 2 dəfə azalır. Yəni, M 0,5 M-ə düşür. Hesablamanı aparıq, 40'larımız getdi. 44A'mız bərabərdir 0,5 M-ə. Buradan da ixtisar eləsəm 88A bərabərdir M-ə. Bu qədər, nə mükəmməl. Və mən nə edirəm? Gətirib yerinə qoyacağım burada. 84A üstə gələk 44B bərabərdir 88A-ya. 84A-dır. Deməli, buradan da 88-dən 4 40B-yə bağışlayın. 4A bərabərdir 40B-yə. Buradan da ixtisar eləsəm A bərabərdir 10B-yə. Yəni, A-mızın qiymətini biz götürürük 10. B-mizin elə qiymətini biz götürürük 1. Hər tərəfdə bölsəm 1-in 0,1-ə. 0,1-ə. Əla. Deməli, əlimdə maqnezium karbonat var idi. Parçalandı, alındı maqnezium oksid. Bir də əmələ gəldi CO2. Deməli, mən 1-dir də. Deməli, 1 moldan 1 mol bu alındı. Və başda maqnezium oksid də var idi da. B-nin də qiymətini 0,1 qoydum. Bax, belə. Əla. Və qızdırılma prosesi zamanı ayrılan qaz artıq miqdarda əhəng suyundan keçirildi. Ayrılan qaz, yəni bax bu qazdır. Bu qaz CO2 gəldi, əhəng suyundan keçirdik. Aldıq kalsium OH-dan 2 dəfə. Buradan alındı kalsium CO3, üzərinə gələk su əmələ gəldi. 44 qrama görə 1 mol çöküntü 100 qram çöküntü alındısa, bizdən çöküntünün kütləsinin siri 100 qram alındısa, 8,8-ə görə mənim əlimdə deməli 20 qram çöküntü alındı. Mənim N-min qiyməti 20-yə bərabərdir. 8,8 də 0,2 mola bərabərdir. Deməli, qarışıqda, aşağıdan qeyd eləyirəm. Deməli, qarışıqda mənim 0, bax burada, bax fikir verin, bax burada, 0,2 mol karbon qazım olub. Deməli, maqnezium CO3 parçalananda nə alındı? Maqnezium O ilə CO2 alındısa, 0,2 mol bu alınmışsa da 0,2 mol bu alınmışdı. 0,2 mol da maqnezium karbonat parçalanmışdır. 0,2 mol maqnezium karbonat da 16,8 qram imiş. Nə gözəl. 0,10-da 16,8 qram imiş. Deməli, 16,8 qramı aldıq. 16,8 qramı aldıq. Bizə də yuxarıda verilmişdi ki, 84A üstə gələk 40B bərabərdir M-ə. Deməli, bizim artıq burada 84A-mız 16,8-dir. Çünki bizim A-mız 0,2-yə bərabərdir. Üstə gələk, bir dəqiqə, artıq silək gəlin buranı, çox mani olur. Belə silək. Deməli, 88B-miz, bir dəqiqə yaxınlaşdıraq. 88, deməli, A-mız idi də bu. 84 A-mızı 0,2 aldı. 16,8 yürü sayın biraz nasazım. 40B bərabərdir. M-imizdə 88 aydı. Yəni 17,6-dır. 40B-imiz də bərabərdir. Deməli, mən buradan 17,6-dan çıxıram. Çıxıram neçəni bir dəqiqə. 16,8. B-min də qiyməti 0,8, B-nin də qiyməti 0,2 mol. Əla. Deməli, əvvəlcədən maqnezium oksidim 0,2 moluymuş. Maqnezium karbonatım isə 0,2 moluymuş. Və maqnezium karbonatın parçalarında alınan maqnezium oksidimin kütləsi 0,2 imiş. Deməli, sonunda mənim nə qədər maqnezium oksidim var? 0,22 mol. Gör nə gözəl, bu qədər. Davam elədik.
59-a baxırıq. Aşıqlar əlavə edilən zamanı sərf olunan turşunun kütləsini tapın. Maqnezium oksidin üzərinə aşıqlar gəlirəm. Alınır maqnezium xlor 2 və su. Əla. 1 mola 2 mol aşıqlordursa 0,22 mola 0,44 aşıqlordur. Bunu tapdıq. İndi duzun kütləsini tapıram. 1 mola 1 mol duzdursa 0,22 mola da 0,22 mol duz alınır. Bu qədər. Deməli cavab 0,44, 0,22 elədi. 59-cu sualda silək. Mənə bir də bir söz deyirdi başda. Mənə deyirdi ki, M-i tapın, M-i tapdım. M olduğunu 7,6 artıq tapdıq. Və alım deməli qarşıda duzun kütləsinin, oksidin kütləsinin heç dəfə çoxdur. Qarşıda duzun kütləsi 16,8 idi. Maqnezium oksiddə 0,8 idi. Deməli 16,8 bölürəm 0,8-ə. Fərq 21 dəfə çox idi. İndi baxıram 60-a, N-i tap. N-in qiymətini də tapdıq 20 qram. Sərf olunan qələvinin miqdarını da tap. CO2 üstə gələk kalsium hidroksid alınırdı burada. Kalsium CO3 alınırdı. Bir də burada nə alınırdı? Su alınırdı. 1 mola 1 mol qələvi idisə 0,2 mola da 0,2 mol qələvini istifadə elədim. Cavab 20 qram və 0,2 mol elədi. Bu qədər uşaqlar.